Realın Amerika bürosu efirdədir. Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Amerika Birləşmiş Ştatları paytaxt Vaşinqtondan xəbər veririk. Birləşmiş Ştatlarda pandemiya rejimi, yəni koronavirusla bağlı hazırda karantin rejimi davam edir və məsələ bununla bağlı biz də evdə qalırıq, evdən işləyirik və hazırda daha bir gün yekunlaşdı Birləşmiş Ştatlarda və bugün nələrlə yadda qaldı Birləşmiş Ştatlarda, xüsusilə Vaşinqtonda bugün nələr danışıldı və nələrlə yadda qaldı. Öncə, təbii ki, koronavirusla bağlı statistikanı vermək istəyirəm. Təəssüflər olsun ki, hələ də Amerika Birləşmiş Ştatları koronavirusun yayılmasına görə birinci yerdədir dünyada və Birləşmiş Ştatlarda artıq bugünə qədər 613 mindən çox insan COVID-19 virusuna yoluxub. Ölənlərin sayı bugünə qədər Birləşmiş Ştatlarda 26 mindən çoxdur. Yaxşı xəbər odur ki, sağalanların sayı da çoxalır və artıq 38 mini keçib sağalanların sayı. Və Amerika Birləşmiş Ştatlarında ilk üçlüyü deyə, yəni ilk 3 ştatlar hansı ki koronavirusla mübarizə aparır və ən çox qeydiyyat deyilə bu ştatlarda olub. Birinci yerdə New York ştatı da artıq həftələrdən bəri bu davam edir və xəstəliyə yoluxanların sayı artır. İkinci yerdə New York ştatına yaxın olan New Jersey ştatıdır. Üçüncü yerdə isə bu dəfə Massachusetts ştatı durur. Bir neçə gün bundan əvvəl üçüncü yerdə virusun yayılmasına görə Michigan ştatı tuturdu. Artıq Michigan öz yerini Massachusetts-ə verdi və bu həftə mütəxəssislərin dediyinə görə Amerika Birləşmiş Ştatlarında bu virusa yoluxmanın yüksək rekord qeydi nəzərə alınacaq, yəni rekord həddə çatacaq koronavirusa yoluxanların sayı. Amma bu mütəxəssislərin verdiyi məlumatdır, amma normalda statistikaya baxanda son günlər rəqəmlərin aşağı indiyini görürük. Bu biraz artıq pozitiv nəticədir, biraz ümidlər verir. Elə gündəlik Amerika Birləşmiş Ştatları prezidentinin gündəlik verdiyi briefingdə o tez-tez tunelin sonunda işıq görünür ifadəsini işlədir. O bugün də bu ifadəni işlətdi. Çünki rəqəmlər azalmağa başlayır. Bu isə sevindirici haldır. Mən bu briefing haqqında biraz sonra məlumat verəcəm, amma öncə onu qeyd edim ki, demokratlar prezident Donald Trump'ı bu pandemiya halına görə, Amerika Birləşmiş Ştatlarında virusun bu dərəcəyə gəlib çatmasına görə Prezident Trump'ı günahlandırırlar. Xüsusilə də Nümayəndələr Palatasının spikeri Nancy Pelosi bugün açıqlamasında konkret olaraq Prezident Donald Trump'ı ittiham etdi. O söylədi ki, Trump yalan danışıb və hazırda Amerika Birləşmiş Ştatlarının iqtisadiyyatı və səhiyyə sisteminin krizisinin təkcə bir cavabdehi var, günahkarı var, o da Donald Trump'dır. Və beləliklə o qeyd etdi ki, yəni Pelosi qeyd etdi ki, hələ yanvar ayında Trump'ı pandemiya ilə bağlı məlumatlandırmışdılar, amma o bunu ciddi qəbul etməmişdi. Speaker Pelosi Trump'ı zəif insan, cavabdeh olmayan və pis lider adlandırdı. Çox kəskin ittihamlar etdi bugün və eləcə də o qeyd edib ki, aprelin birinə qədər Amerika Birləşmiş Ştatları əhalisinin sadəcə 1%-i test olunub koronavirusla bağlı. Bu da yaxşı hal deyil və Nancy Pelosi eləcə də onu söylədi ki, biz düz danışmalıyıq, əgər ölkəmizin gələcəyini sağlam və çiçəklənən görmək istəyiriksə. Ümumiyyətlə, bugün ittiham günü oldu sanki, çünki Prezident Donald Trump da gündəlik briefingində jurnalistlərin suallarına cavab verərkən Ümumdünya Səhiyyə Təşkilatını günahlandırdı və konkret olaraq məhz bugün Amerika Birləşmiş Ştatları Prezidenti Dünya Səhiyyə Təşkilatına maliyyəni, Amerika Birləşmiş Ştatlarının maliyyəsini dayandırdı. Bu çoxları tərəfindən, demokratlar tərəfindən, eləcə də BMT-nin baş katibi tərəfindən yaxşı qiymətləndirilmədi. Trump bugün xatırlatdı ki, yanvarın sonunda Amerika Birləşmiş Ştatları Çinlə təyyarə reislərini minimum endirəndə Ümumdünya Səhiyyə Təşkilatı bunu yaxşı qarşılamamışdı və bir çox ölkələrin Çinlə sərhədlərinin açıq saxlaması da bugünkü dünyanın bugün pandemiya, belə deyək də, COVID-19-la pandemiya səviyyəsinə gəlib çıxdığını səbəb olaraq qeyd etdi. Trump Ümumdünya Səhiyyə Təşkilatının öz vəzifəsinin ötəsindən gəlməməkdə günahlandırdı və dünyanın bu pandemiya vəziyyətinə görə
tek bir cadde Dünya Sihat Teşkilatı'nın olduğunu bildirdi. Bəli, bu ittihamlar gün oldu bugün ve çok güman ki bu bir neşe gün hele bu mevzu müzakirə olunacak. Ve bu arada onu da geledim ki Beynəlxalq Valyuta Fondunun prognozlarına göre 2020-ci il dünya iqtisadiyyatı için en ağır il olacak ve buna da sebep tabii ki hazırda bütün dünyanın iflic vəziyyətinə salan koronavirusla bağlı vəziyyətdir, pandemiyadır ve ümumiyyətlə Trump her gün jurnalistlere briefing verəndə onu söyləyir ki, o Amerika Birleşmiş Ştatları iqtisadiyyatının tezliklə əvvəlki vəziyyətinə qayıtmasında, həyatın əvvəlki normaya qayıtmasında maraqlıdır və bunu sürətləndirmək istəyir və çox güman ki, bu yaxın günlərdə biz artıq Amerika Birleşmiş Ştatlarında belə deyək də vəziyyətin normaya qayıdacağını eşidəcəyik. Və bu arada onu qeyd edim ki, New York ştatında təbii ki, artık biraz bundan evvel de məlumat verdiğim kimi virusa yoluxanların sayı artır ve New York'tan olan qanunvericiler məhz bugün, yani ötən gün belə deyə də, Bakı vaxtıyla ötən gün COVID-19'un qurbanlarının dəfni ilə əlaqəli federal yardım istəyiblər dövlətdən. Təkcə New York ştatında bugünə qədər bir daha qeyd edim ki, 10 mindən çox insan ölüb. Ve Amerika Birleşmiş Ştatlarında koronavirusla mübarizə devam edir. Bütünlükdə bütün ştatlarda koronavirusa yoluxma halı qeydə alınır ve hələ də Amerika Birleşmiş Ştatlarında evdə qalma rejimi devam edir belə deyək. Bir çox mağazalarda, xüsusilə Washington onun ətrafındakı mağazalara insanlar konkret sayla buraxılırlar. İnsanlar arasında sosial məsafə saxlanılır ve xüsusilə də onu söyleyeyim ki, büyük marketler, alışveriş mərkəzləri belə deyə də marketlər insanları maskasız və əlcəksiz içəri buraxmırlar. Bu şəxsən mənim müşahidə etdiyim bir haldır. Artıq bir neçə gündür ki bütün mağazalarda tətbiq olunur. Və pandemiya ilə bağlı bu qədər, amma onu da qeyd edim ki 2020-ci ildə Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri keçiriləcək noyabr ayında və normalda prezident seçkiləri ilə olduğuna görə həmişə gündəmdə bu xəbərlər dururdu, amma hazırda koronavirusla bağlı xəbərlər birincilik, üstünlük təşkil edir. Amma 2020-ci ildə keçiriləcək seçkilərlə bağlı məlumatları da biz Amerika Birləşmiş Ştatları mediasından izləyə bilirik. Bugün Amerika Birleşmiş Ştatlarının keçmiş prezidenti Barack Obama 2020-ci il prezident seçkilərində demokratların namizəti Joe Biden'ı dəstəklədiyini bildirdi və bu haqda o öz sosial hesablarında, belə deyək, sosial media hesablarında məlumat verdi və onu da xatırladım ki, Joe Biden keçmiş prezident Barack Obama'nın dövründə Amerika Birleşmiş Ştatlarının vitse prezidenti idi. Amerika Birleşmiş Ştatlarından bu qədər, sizə sabahınız xeyir olsun deyirik və hamınıza sağlamlıq arzu edirik, evdə qalaq. Mən ümid edirəm ki, çox az qalıb və tezliklə dünya koronavirusla mübarizədən qalib olaraq çıxacaq. Diqqətiniz üçün təşəkkür edirəm. Real TV-nin Amerika Bürosu, Washington'dan.